Vətən müharibəsi qarşısı 2-ci qrupları Sadıq Hüseynov. Əvvəlcədən şəhidlərimizə Allah'a rəhmət, qazilərimizə can sağlığı arzulayıram. Mən 20 ildən artıq xüsusi təyinatlı qüvvələrdə zabit kimi xidmət eləmişəm. Xidmətim dövründə cənab prezidentimiz tərəfindən fəxri medallar və orderlə tərtib olunmuşam. Cənab prezidentimiz sağ olsun, ona öz adımdan təşəkkürümü bildirirəm. Çünki cənab prezidentimiz, ölkə başçımız həmişə şəhid ailələrinin və qazilərin yanındadır. Onların problemlərinin həll olunmasında yaxından köməkdarlıq edir və həmən insanlardan biri də mənəm. Mən olan problemlərini Sokar rəhbərinə müraciət elədim. Onlar da çox sağ olsunlar, Sokar rəhbəri də sağ olsun. Onların sayəsində mənim problemim həll olundu. Cənab prezidentimizə və Sokar rəhbərinə çox sağ olayım.